Ha dediler ki gelin Ermeniye konak gidelim. Diyen de dedim ha maşatken de diyen de dediler yok posta. Ha, konak gitmek anlaşılan da yani ki keşfiyete gidelim. Dumanlı havada gittik. Bunu koyduk Zimlyanka'nın ağzına tuşuna ki Ermeni tehdit çıkanda kürov götürelim. Yok. Duyuklaştılar, talpa çıktılar. Grand amyot girsin içeri. Da Grand amyot girenden sonra içeriden kim çıkacak? Halim böyle kalksın. O ne güzel havaydı. Ben de Ermeni Türkiye kalsaydı. Türk geldi dedi. Türk geldi dediğinde Ermeniler bu avtomatın sesini işittiler akı. Sen o metlef attı. Türk geldi, Türkiye kalırız diyende ve başladılar çöle kaçmaya da ki pasiyalar tuttular. Hiç pasiye tutmaya ihtiyacı olmadı. Grand Amiot tappatarak iki tanesi girdi içeri. Neyse bunu götürüp geldik. Çarende baktım gördüm ki bu ma bir söğüş söydü, iki söğüş söydü, üç söydü. Akılda dörtte bezdim dedim uzan yere. Beş atlarının lülesini verdim ağzından dilinden attım. Demek onda onun başının arkası kalmadı. Bir de bu sifet değilen sağ sol cırıl geldi kulağın yanında durdu. Ben Murat Ofuay Gerişoğlu, 1960. yılın Aprel ayının birinde Füzuli rayonunun Yağlıbet kendinde anadan olmuşum. Hizmeti müddetim 2 yıl ulus askerliğinde EMVD'de hizmet etmişim, yani dahili koşunda hizmet etmişim. Dahili koşunda geçtiğim talim, meşkileri el açı asker olmuşum. Buradan hatta evimize de bir el açı asker valideyni kimi valideynlerimin üstüne mektup gelip ki halal olsun böyle talimli, terbiyeli evlat yetiştirdiği yura size minnettarlığımızı bildiririz. Onda da evde Rus dilim bilen yoktu. Anam bir telaşa düşür ki görün bu ne Rus mektubu da gelip çıkıp kaçıplar Rus dili bilen müəllimlərin yanına, Zəkərə müəllim yanına, Yusuf müəllim yanına başa sarılır ki, bəxtə vermiş abi. Bundan sizə təbrik məktubudur. Ki, belə bir yaxşı övlad yetişdirmişsiniz. Neyse, əsgəri gəlib qutarandan sonra gəldim Şuşada oxudum. 3 il, yani 2 il ona elə, 3 ilə bərabərdir. O ixtisas üzrə rayonda baytar həkim işləyirəm. Bir gün səhər payızdı. Yoldaşımla evden çıktık işe gedirik. Yoldaşım baş buxhalter işleyir. Ben de həkim işleyirəm, baytar həkimi. Getdik. İşe fikrimizde gitmek. Həyətdən çıxanda gördüm bir naməlum tanımadığım. Böyle bir maşın dayandı. Kamaz markalı maşındı. Üstü tetti. Arkası lapet, koşkulu, onda üstü tetti, bulomlu, mulomlu maşındı. Yakınlaştım, süfte hiss edemedim bu Rus olduğum. Yakınlaştım, salam meleküm, gördüm Rusçan cevap verdi, neyse. Bundan Rusçan görüştü, yeledik, dedi ki, bura Kuzey Çartaz'dı, dedim, bari düz gelmişsin. Öyle adrese tamam uygun gelmişsen. Kimsen, neçsen. Dedi böyle dedim senete bakım. Senete alandan sonra koydum cebime dedim ki gedirik. Füzul rayon Daxili İşlər Şöbəsine. Getirdim o silah sursatı da olduğu kimi Füzul rayonunun Daxili İşlər Şöbəsinin reis muavini Telman Qasımova təhvil verdim. İşten eve gec geldim, kaminde sağına düştüm, Ruslar tuttu beni. Onda da gerek şahsiyet vesikanın herbi biletin cibinde oluydu. Gösterdim. Herbi bilete bakanda gördüler ki Envedi, bunlar da Envedi'nin askeriydi. Baktılar dediler ki bəs, elə biz de bu çasta hizmet eləmişik 74-08. Neyse beni boşladılar. Çıxdım geldim. Vaxt geldi, vədə yetdi. 1991. ilin dekabr ayının biri Rus keçmiş Dağlıq Qarabağ deyirdilər. Yani Erməni yaşayan yaşayış masibiyle Azərbaycan yaşayan kəndin arasından
şehrin arasından Urus tamam çıktı. Çıkanda yukarı Veysel'in ayağında Çartaz zavodunun üstünde Urusların postu vardı. O postu birinci ben götürmüşüm. Birinci ben götürmüşüm. Gedende de baktım ki yani ben götürmüşüm diyen de biraz gayet yana yanaşma olur. 7 nefer içeride. Gelmişim özüme kim çönüllü kim gitmek istiyor 7 nefere cemleşip gitmişik. Gelden de gördüm ki Carta Zavodu'nun kapısının ağzında Aftaves deyirler bu üzüm zat keçende çekilen büyük terazinin yanında bir tane sakallı Ermenidir, vayenli paltarda. Böyle ağaç gibi dik durup, belki de ben bir neçe dakika baktım ona, o yerinden terpenmedi. Dedim ki, bir önce seni kefenime biçerim. Sen mühkem dur, ben gelirim. Geldim. Postu götürdüm, gece düştü. Dedim ki, yoldaşlarıma ki, ben bu istikamette gidirim. Güllen atan da bu istikamette hiç olmasa yukarı atın, aşağı atmayın, aşağıda beni. Geldim gördüm hemen Ermeni öyle orada Sivyaz'da duruptu. Öyle Ermenice ne deyirse diğer iksigirik badaskani, iksigirik badaskani. Müce durmuşam bunun sakalın altında 10 metreliğinde. Silahın ağzını çevirdim bunu sinesinden attım. Birinci defaydı onda ben insan gülleyle vurulanda çıkarttığı ses eşiden ya insan ölümü. Ben ona can yakından heyle insan ölümü görmemiştim. Bütün bedenimin tükü ayağa kalktı, başımın tükü ayağa kalktı. Yerimde keydim, öyle bilinen ki el ağacına döndüm, kurumuş bir vaziyette ki insan heyle nereli ses çıkarttı. Yok bir anın içinde gördüm ki zavodun tikillerinin damının üstünden gülleler masarı gelir. Öyle ki bir an içinde ayıldım. Özümü attığım kara tiken çeper vardı. Kara tiken çeperinin karanlığına. Onda elimi burasın kara tiken yaralamıştı. O böyle şüphe kesirler. O şüphe batmıştı elime. Hiç o ağrı bana təsir eləmədi. Kayıttım geldim yoldaşlarıma dedim ki hal gaziye kadar böyle böyle. Üçe biri gitti. Kapının ağzında duran gitti. Seherecen bizi tuttular ateşe. Onda bize patron veren yok. Hele güçlü silah veren yok. Çok pis acınacaklı vaziyetler. Yani böyle neter diyeyim. Başlı başın saklasın da indi neter olar neter olmaz bilmirem. Neyse geldik batalyona özünü müdafiye batalyonu yarandı. Yarananda biz geldik ve oraya tabi olduk. Şu batalyondan silah, susat, müeyyen imkan dairesinde de onda Azerbaycan'ın neyi vardı ki? Neyi vardı? Hiç ne yok idi. Belki ben diyeyim ki Azerbaycan bütçesinde onda pul da yok idi. Neyinki evlerde çörek yok idi. Yani o tarihi yaşayan insanlar çok güzel bilir ki ata bala yanında hacalet olan illerdi. Atam oğlan adlı yoldaşım var. Ben ondan 3 sutka Ermeninin postunu götürmüşük. 3 sutka bizim dalımızdan çörek gelmiyor. Hiç 3 sutka da bizim yerimizi bilen olmuyor. Biz birbirimizi tek koyup postdan çıkıp gelip arkaya haber edememişik ki. Ah falan yerde biziz. Bizden de arkaya sizsiniz. Ermeni buradan atıp, Azerbaycan buradan atıp. Azerbaycan öyle bilir ki buradaki Ermenidir. Ermeni de bir iki cüce postu biz götürmüşük bu Azerbaycanlı da. Yani atam oğlan Allah'a şükür büyüğünde sağdı, salamattı. Atam rabıta rabitemiz yok idi. Hiç ne yok idi onda. Hiç ne yok idi. Bir tane rabıta alakası vardı. Kırmızı turufkuydu böyle. Fırlayırdın gerek onu da kaç çekersen. Öyle bu posttan o posta. Yoksa da böyle durum Rusya var. Rusya ile danışıyorum. Ben görmedim. Kara o böyle josku kabel kimi hattı. Boşluyorlar buradan oraya yerin altıyla buradan böyle böyle yığırdın. O 41-45'teki telefonlar kimi.
götürdün ona cevap verdiler. Bir de kalmıştı seninle o zaman ki kışkırıp çağırıp çıktı ya sen. Dikim rabıta alakası yokdu. Orada da işte başladı tedricen insanlar çoğalmağa, herbiçiler çoğalmağa, könüllü yazılanlar. Ancak könüllü yazılanlar. Biz de 7 nəfərik. 7 nəfərdən deməli hamısının adını da bilirəm. Amma belə deyim ki, Qəmlodur, Mais Əsədov, Ujesti, Əli Hüseynov, təzəlikdə nəşi aşkar olundu. Şeydə, Edilidə məzarlıq açıldı, kütləv məzarlıq açıldı. Orada Hüseynov Əlinin nəşi da laboratoriya analizi ilə, DNT ilə zadından aşkar olundu. Rembo'du, Gagani'di, Ujesti, Tigir'di. Yani bizim, benim de ləqəbim Kəlbəlayıydı. Düzdə o vaxtı Kəlbəlayıydı. Ben rəhmətli qəmliyə dedim ki, ölməsəm, qalsam, gedib Kəlbəlanı ziyarət edib gələrəm. Bu bir yükdür, gəldi mənim boynuma. 2013'te de gittim Kəlbəlanı ziyaret eledim, geldim. Allah hamıya kismet eylesin. Söz onda değil, ona can da elə hamı məni Kəlbəlayı Kəlbəlayı deyin çağırır. Neyse ordu cəmləşdi 1992-ci il aprel ayıydı. Erməni böyük, böyük kuvveyle. Mən deyim 1000 adam, sən deyinən 5000 adamla. Füzulinin Cəmilli kəndi, Cəmilli kəndi də balaca kətdi. Yani bir 15-20 olar. Amma belə Cəmilli kəndinə bitişik Qəcər kəndi, əsas Qəcər kəndi. Qəcər kəndinə hücuma keçib, məndə Hüseynov İbraş vardı. Bundan postdan gəlmişik, yuxusuzam. Xəbərim yoxdur ki, orada hücuma gəlib erməni. Hücuma keçib. Elə onda ki, İbraş məni durquzdu, dedi, Kəlbəlayı, Kəlbəlayı dedim nə? Dedi ki, bəs yaman yerdə gecələdi, nədir? Dedi, bəs erməni böyük qüvvəylə Cəmilliyə hücuma keçib. Tez durdum, onda paltar soyunmaq yox idi ki, paltar soyunmaq yox idi. Bir dənə uzaq başlayan patinkans oyna bilərsən. Durdum, ayaqqabını giyindim, patinkamı giyindim, boğazının birini bağladım, birini bağlayamadım, süpet eləyamadım. Silahı götürdüm, tez atıldım maşına. Qəcərin bəri başında, maşından düşdük ki, əlinlə bəri vururlar. BMP-di, topdu, qıratdı. Bütün nə imkansa erməni mərmidən tökür, ordu da yeriyir. Mən Qəcərin qabaqçı topxana deyilən meşəsinə qalxdım. Yoldaşlarımı axtarıram. Öz yoldaşlarımı, öz çınaq yoldaşlarımı axtarıram ki, biz döyüşəndə biz bir-birimizi başa düşürük. Ki, sən 10 metr sağa, sən 20 metr sola. Yəni, biz bir-birimizi adi əl işarəsi ilə qanırdıq, başa düşürdük ki, yəni, açılaq ki, erməni keçə bilməsin. Bir də yaxın olanda, PK Plamyot bir dənə çiliyəndə yaxın namısını götürür axı. Nəsə, getdim. Köhnə döyüşçülərdən Cəmil idi, Əli idi, Qulu idi, Sərvan idi. Mənim öz kətçim, Allah rəhmət eləsin, Tərzan idi. Nəsə 17 nəfər, 17 nəfər. Çıxdıq həmən posta, topxana olan keçmiş topxana yerləşən yerdə postumuz var bura. Əli dedi ki, kim qabağa gedə bilər ki, görə erməni hardadır, bu dağ götürülməlidir ki, kəndə alınsın. Ona baxdı, buna baxdı, mən dedim ki, Əli dayı, mən gedərəm. Bəlkə də Əli yaşda məndən uşaqdır, ha. Hamımız ona dayı deyirdi. Yəni, Aqsaqqal da Əli dayı deyirdi, uşaq da Əli dayı deyirdi. Yəni, o adam o dayı statusunu qazanmışdı. Dedim, mən gedərəm. Getdim ki, deməli, dağın, mən getdiyim istiqamətdə dağın beli ilə, deməli, sağımdan da, solumdan da, önümdən də 3 batalyon gəlir. 3 batalyon. 3 batalyon kimin üstünə gəlir? 17 nəfər. İndi burada deyəsən ki, 17 nəfərlə 3 batalyon müqayisə olunan söhbət deyil bu. Gəldim, dedim ki, Əli dayı,
postlu tahvil veririk. Dedi niye dedim, üç yerden geldiler. Bu postlu tahvil veririk. Bizim gizleyiş postumuz var. Çekile yura. Yoksa biz burada kalsak bizi kırarlar. Yani sen beşin vuruncan sağında 300 ne ver, solunda 300 ne ver, önünde 300 ne ver. Burada hiç ayak şakkıltısından kulak durur. Ha işte böyle sakit dağdan düştük demeli ne bir 50-60 metre olmaz hiç bizim gizleyiş postundan bunun arası. Düştük zeminin içindeydi. Aprel ayıydı. Zeminde haradasa 25-30 santimetre kimi böyle kalkar kalkmaz. Bak böyle bir zeminde boy var. Geldik, sep açıldık. Ermeni geldi. Adam ne kadar insan olar. Ne kadar insan olar. Biz çıkılı dağı götürmeye. Bunlar koymayıfları Qarabağ dermeni kala. Yığıp getirip tökürler bura. Öyle birce kelime, uca kakalin çalırlar. Bayrak bastırırlar. Ermeni kef dedi ki, granat zat attılar. Protobüs tankı bir granat attılar bizim posta. Oradan kalkan taş burada bizim başımıza tökülür. Neyse, öyle birce kelime, agon. Ateş, öyle bileceksin ki ot tayası gülleliyesen de, tabi burada insan çıkar. Bilmirler. Onlar bilmir ki biz o postu koymuşuk. Buranı koyup düşmüşük bura. Burada da açılmışık sep. Onlar da ot tayası gibi böyle kuşkalanıp kakalim vurup oynuyorlar. En büyük şadlıklarıydı onlar. Çünkü böyle bir strateji ehemmiyetli yeri götürüp oranı götüren de öyle bir ki Füzuli rayonuna tam çık git komandası verirsen. Üzü solu çık dedi. Yani o dağdan bakanda hara göreyim bir. Yüksekliği ne kadar var. Neyse Ermenli topu verdik güllerin ağzına. Kırılan kırıldı. Kırılmayan canı götü kaçtı. Ermeninin 4 tane BMP'si var. 4 BMP bizim vertolyotun birini vurdu. Bizim vertolyotun birini vurdu. Hem de düzün gelsin biraz. Çok meyus olduk. Çünkü vertolyot vuruldu. Vertolyot da bir asker değil. Vertolyot da ne bileyim bir el ağacı değil ki, büyük silahdı. Bu da vuruldu, içindeki de yakın bunu sürenin de büyük rütbesi var. Ha işte sözüm onda değil. O tarafta Cemilli kendinin üstünde rahmetli milli kahraman polis baş leytenantı. Dilağar da kendindendi. O vuruldu. Yok Ermenini geri oturttuk. Ermenini geri oturttuk. Şimdi gecede durmuşuk posta. Ermeni çıkıp Sivyaz'a der. Ha o bayavikleri siz hardan almışsınız? Ne bayaviki? Öyle Gecer'in öyle Qabaq dağındaki bayavikleri siz hardan getirmiştiniz? Onlar öyle bilirdi ki biz onları hile kırmakta Kariş'te muzlu Azerbaycan ordu alıptı. O muzlu ordu kırıp bunu. Onlar bilmirdi ki onları kıran talim görmemiş komandirsiz askerler. 17 nefer yani, o karşıdaki bütün Ermeni geri çektiniz. Bəli, bəli. 17 nəfərlə elə təsəvvür edilən ki orada Ermeninin el barmağından belə kalmış. Yani avtomat, beş atlan, PK, RPK ne terşilemiştiyse onda Pakistan'dan bize avtomat da gelmişti. Öyle bir şey planmıyordu. Pakistan'dan gelme, Pakistan silahı. Benim yadımdan çıkmıyor. Hiç planmıyordan yeri kalmayan avtomatı. 7.62 idi. Yani onun ağzından insan salamat çıkmazdı. Ermeninin arkasınca hem meşe Ermeni dövüşçülerin arkasınca meyit götüren gelir. Bir tane meyit orada tapabilme diye biz. Kırlanı yığmıştılar. Yığdılar da benim demeli Ermeni BMP'nin üstüne gelir. Herasının çiğninde bir meyit gelir ahı.
Ermeninin BMP'si de qayıtdı, meyit gətirənləri qırdı, elə bildi ki, Azərbaycan əks hücuma keçib, çay düşdülər. Yəni belə-belə işlər olub. 1992-ci il avqust ayının 15-də Yuxarı Veysəlli işğal olmuşdu. Getdi bunu da döyüşək ki, işğaldan azad eləyək. 7 dənə postu heç 15 dəqiqə çəkmədi. 15 dəqiqə çəkmədi. İndi erməni nədir ki? Urus olmasın. Bax, erməninin içində bir dənə urus olmasın. Urus olmasın, erməni silah səsi eşidəndə qaçandı. Fokda həyatda gördünüz. Xocalı faciəsinə gən biz nə vardısa deyirdik, nənəsi var, bayisi var, ailəsi var, qızı var, gəlini var. Humanisti eləyirdik. Amma Xocalı hadisəsindən sonra heç də Xocalılar yadından çıxartmasın ki, biz Azərbaycanı keçmiş birinci müharibənin iştirakçıları, mən və mənlə çiyin-çiyinə döyüşən oğlanların ümdə hamısına aiddir. Xocalı hadisəsindən sonra erməninin heç nəyindən biz keçmədik. Heç nəyindən keçmədik. Bir eləmişdilərsə, beş elədik. İmkan dairəsində canımızı oda yaxdıq, nə bilim, külə yaxdıq, nə qaydıqsa, çalışırdı ki, Xocalı qısasını alaq. Dedilər ki, gəlin erməniyə qonaq gedən. Deyəndə dedim, maşa tükəndə, deyəndə dedilər, yox, posta. Qonaq getmək anlaşılan da, yəni ki, kəşfiyyətə gedək. Dumanlı havada getdik. Getdik oradan erməninin zimliyankasının üstünə çıxdıq. Baxdıq ki, hamısı belə oturubdu. Qızışırlar. Posta bir dənə mart ayıdır, söyüqdür biz tərəflərdə. Seymur Məmmədov var, Qrantam Yuşik. Bunu qoyduq Zimliyankanın ağzına, tuşuna ki, erməni təhtəyə çıxanda kürov götürək. Yox, işdir. Duyuqlaşdılar, talpa çıxdılar, Qrantamyot girsin içəri. Da Qrantamyot girəndən sonra içərdən kim çıxacaq? Nəsə sözüm onda deyil, bir nəfər çıxdı. Əlim belə qalxızdı, oy, nə gözəl havaydı. Mən də... Azərbaycan deyil. Azərbaycan da, nə gözəl havadır. Elə gözələ gözələ, erməndə də gözəl gözəldir. Nəsə uşun bunu... Hüseyin Ümmətləf var, polis sercantıydı, Allah rəhmət eləsin. Buna bu arxasından biz güllə qoyduk. Güllə qoyanda indi bunun ayıb olmasın, canı yanır axı. Dalı sürtdü yerə, erməni tork yə qalısı elədi. Türk gəldi dedi, Türk gəldi deyəndə ermənilər bu avtomatın səsini eşitdilər axı. Hüseyin Ümmətləf attı. Türk gəldi, Türk yə qalısı deyəndə Və başladılar çölə qaşmağa da ki, pozisiyalarını tutalar. Heç pozisiya tutmağa ehtiyac olmadı. Qrantamyot tappa taraf iki dənəsi girdi içəri. Milli qəhrəman Seymur Məmmədov vurdu. Nəysə bunu götürüb gəldik. Gələndə baxdım, gördüm ki, bu Maşat kətdən qəzəlli şoförədir. Siz erməni əsir tutdunuz həmin vaxt? Erməni əsir götürmüşük, gətiririk sağ salamat. Neçə nəfəri, bir nəfəri deyil, yoxsa? Bir nəfər götürmüşü. Yerdə qalan hamısı belə-belə olubdu. Tikə-tikə olubdu. Yəni, izgənərsən, o əraziyə bir də qayıtmağa izgənərsən. Bağırsaq bir tərəfdə, baş bir tərəfdə, qol bir tərəfdə çox belə icayif vəziyyətə düşdülər. Nəsə, bunu götürürük. Bu, Sovet hökumətinin vaxtında da bu erməni ilə mən sana deyim ki, nə qədər çay içib, çörək yemişik. Yəni, salam mələkümümüz var. Bu, məni tanıdı. Ma bir söhüş söydü, iki söhüş söydü, üç söydü, əxildə dörddə bezdim, dedim, uzan yerə. Uzandı yerə. Beşatların lüləsini verdim ağzına, ağzından, dilindən attım. Deməli, onda onun başının arxası qalmadı. Bir də bu sifət deyilən sağ-sol cırıl-yəli qulağının yanında durdu.
Rəhmətli Qəmlo qayıtdı ki, Kərbəlayı, bax bunu kim götürəcək? Dedim, Tayvanı büyüyündən sonra neyincə? Tayvanı neyincə? Vatınlara çıxın, gəlin bərə. Qoy, qurda quşa yem olsun, çıxsın, geçsin. Yani. Plankəsi dəyişmək lazımdır. Yuxarı divanlardan girovlar vardı onlar. Dedim, onda avtomatı salın altına tabut kimi götürün. Yani. Götdülər, gətdilər. Meydin götdük, gəldi. O meydə Həthəmxanın qardaşıydı mı, yoxsa özüydü mü? Bax, divanallar kəndindən. Yəni, kəndə biraz uzaq olduğuna görə, dəqiq tanıya bilmirəm, orada Həthəmxanın qardaşları deyirdilər. Yoxsa Həthəmxan gili deyirdilər. O, şum, erməni gürov götürmüşdü. Onları o meydinə dəyişdilər. Ondan sonra yenə gürov götürmüşük. O da nə verəcək, qısılıb küncə. Mənim günahıma yox, mənim günahıma, nə günahım var yox, gəl burayı. Onda neçə nəfər götürmüşdür? Onda belə sana deyim ki, döyüşə girdiyimiz yerdə, yəni 3 nəfər, 4 nəfər götürdük onu. Heç bəri də gətirmədik. Bizdə bəri gətirmək təsadüf olardı. Tap. Yürov götürdün, bilirdik ki, gələndə birini verirlər, ölü alırlar. Dirini verirlər, ölü alırlar. Hadi bu nə qədər olar? Erməni gətirir, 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 gətirir. İni dəyişmə momentində gülləliyir, gətirir bura ki, hələ ölübdür. Bəyək deyir de sağdır. İndi gəl deyir ki, elə düz başa düşməmişəm, ölübdür. Məcbursan dəyişəsən. Elə bu da ölübdür. Bu da ölübdür, bu elə yerində ölüb. Hətta gürov düşən Ermənilər vardı. Niyə danıyaq? Deyirdilər ki, Əzrail gəlsin, qapıdan girsin, canımızı alsın. Kərbəlaya gəlməsin. Elə getsin, yolu düşünsün, ölsün, qalsın, bilmirəm. Necə olur olsun, Kərbəlaya bura gəlməsin. Niyə? Onları görəndə mənim qanım elə bilginən ki, bu saatin özündədir. Heç də o hissiyyat mənim bədənimlə çıxmayıb. Bu saatin özündədir. Bəlkə də dövlət imkan versə, onları əlimə düşəndə onları qanın qoymaram torpağımın darlayam. Onların qanın içərəm. Git torpağımın darlama, qoy mənim cəsədim bundan razı. Hayıftır torpaq. O bir toxum ki, yerə düşəndə cücərirsə, onun qanı yerə tökülər. O torpaqdan cücərər, bir deyirməni qalxar. O qanı içərəm, yerə qoymaram tökülər. Niyə? Onlarda kişilikdən əsər, əlamət yoxdur. Mən gözümlə gördüyüm, deməli, aşağı Veysəliyə 1993-cü ilin yanvar ayının ən yalan demirəmsə 11-i idi. Mən yalan demirəmsə 11-i idi. Birinci dəfə Veysəli kəndinə girdilər. Gözlənilməz. Gözlənilməz bir vəziyyətdə Veysəli kəndinə girdilər. Gözümün qabağında körpə uşaq atın üstündə qaçır. Qaçır da bu körpə də gücü ata çatıb, atılıb çılpaq atın üstündə qaçır. Onu güllələdilər. Nə qədər qız gəlin güllələdilər. Mən ana gördüm ki, balası böləkdə, böyründə yoldaşı ilə özün güllələyiblər. O körpə qız uşağı bugün burada, bak qovu park üçdə gəlindir. O körpə böləkdə qalan qız bugün burada gəlindir. Deməli, Qasımov Azər var, bizim batalyonun döyüşçüsüdür. Beyləqanın PMK-sındandır. Gözlənilməz bir vəziyyətdə bu gəldi girdi erməninin içinə. Bilmir ki, bizim ordudur erməninin ordusu. Gəldi girdi ermənin içinə, erməni bunu güllələdi. Ona güllə iki yerdən dəymişdi. Bir buradan dizindən dəymişdi, qalmışdı qapağın altında. Bir də bunun sağ böyrəyin vurmamışları, böyrəyin yanından keçmişdi, girib çıxmışdı güllə. Onu mən aşağı Veysəlidən Qərbəndin kəhrizinin üstünə can dalımda gətirmişəm. 1992-ci ilin avqust ayının 15-də yenə döyüşdüyük.
Hücuma keçen bizik. Biz hücuma keçdik. Yuxarı Veysel'in azadlıq üçün getdik. Bayaq dedim, bir 15-20 dakika çekmedi, 7-8 tane postlarını aldık. Ermeni postu koyup kaçıyor. Biz Çartaz'a girende Rus'un ordusu geldi. Rus'un ordusu geldi ve Ermeni kaçıp dolup Çartaz'a. Yuxarı Veysel'li, başının üstü köyet, köyetten de yuxarı Çartaz'dı. Biz köyete dövüşürük. Rus'un ordusu geldi, yağın içinde tanklar, BMP'ler, BTR'ler. Sağ, sol, her tarafımızı bağladılar. Naçanlık iştahımız var, 3 günde naçanlık iştah geçip. Yusuf Övelhan. Allah rahmet eylesin. Neyse bunu vurdular. Ölenlerimiz çok oldu. O günü Nazım rahmete gitti. Terlan rahmete gitti. Bir neçe yoldaşlar da döyüştü de. İtkimiz oldu. Muratxan adlı bir yoldaşımız var. Bunun da qırat düşüftü yakın mesafeye. Baş keyifdi, beden gıcdaşıftı. Neyse bunu koluna, kılçına, sirine, sifatına böyle kabak kabak gelse gücüm çatas adam de. Ama bu keyifdi. Ben bunu vurduğumu hissedemir. Bunu dövdüm başına, gözüne, kılçına bir ter yengin. Bunu getdim Veysel'linin üzüm sahasına Göydaş Məhlu qayrılan basayım var. Onun yanından öttüm dedim, yedə biləsən dedi. Ha. Dedim get. Tabii ayıldı da bayıdı. Tez bir zamanda bu özüne geldi. Çok canlı, güzel de olandı. Kayıttım geri. Ay bunu getirip buradan yola salıp o demek değil ki ben bununla haracan gitmeliyim. Bir mesafe var, o mesafeni ötürdüm, kayıt geri, döyüş gelir. Kaydanda gördüm ki yoldaşlarımın çiğninde bir tane şahit gelir. Sırf da beni tanımadılar. Beni tanımadılar. Böyle eynen böyle papağım var. Papağı saldım Beşatların ucuna, böyle dik kalkızdım ki, Kəlbəlaydı, Kəlbəlaydı, atmayın. Niye? Karışık vaxtı, pis vaxtı, ermeni sağdan da gelebilir, soldan da gelebilir. Yani, beni qəsdən atmırlar ki, tanımamazlıktan atarlar. Çığırdım, ses elədim. Neyse, hamı silahın ağzını saldı aşağı, getdim, yaxınlaşdım, getdim, gördüm ki, Naçanlık iştahımız Yusuf Övelxan dünyasını değişirdi, şahitdi. Getirdiler hemen Göydaş Məhlundan aşağı koydular yere. Rus her tarafımızı kəsir. Ermeni yok. Rus her tarafımızı kəsir. Atam oğlan dediğim bir yoldaş var. Şumal oğlandı, belə bir can qurban eləməli oğlandı. Hans ki deyirəm, erməninin postunu gedib ondan götürüb, üçüstüka ondan ac qalmışam. Yani ac da qalsa, susuz da qalsa, yaralı da qalsa, yoldaşı tərk eləməyən yoldaşdı. Yani arxa çevirmək olar. Neyse dedim ki, mən dizüstü oturdum. Dedim, meydi qalxızım mənim çiğnimə. Atam oğlan qaldı yanımda becə. Meydi qalxızım mənim çiğnimə, siz çıxın gedin. İndi ölərik, ölərik, qalarıq, qalarıq, Allah kərimdir. Day, hamı qalmasın, da siz çıxın gedin, mən gətirirəm meydi. Mən də haracan gətirə biləcəm, oracan. Hamı onda belə deydim, da cavan idim, enerji çox idi. Neyse, bunun meydin Üryan dağının əyğınacan gətirdim. Gətirdim, amma götürdüğüm yerden bir 20 metr, 30 metr yukarı çıkmıştım. Böyürkən kolunun arkasından iki tane Rus əskəri çıktı. Dayan komandası da vermediler. Elə silahı belə kalkızdılar. Silah kalkanda neyin əməlsin? Meyit çiğnində, üstünde silah yok.
silahımı da vermişim başka yoldaşa. Atam oğlana da demişim ki atam oğlan kaç, verdiğim adamı tanımıram. Silahımı itirip batırarlar, yani cevap değil bu silaha. Atam oğlan da böyle üzümlüğün içiyle çıktı, böyle yolundan da ben gidiyorum. Yolun kırağında da böğürtçen çoldu, ardasa bir metre yarım böyle hündürlüğü var, ama kalın çoldu. Urus'un askeri çıktı. Meyit çiğnimde, İlhan'ın meyidi çiğnimde gayetim böyle Urus'un yüzüne bakanda. Biri bir 10 metre, 20 metre çekildi. O bir sonra giden de bana avtomatın yüzüyle belirlediler ki çık. Yani silahsızsan da meyit aparsın. Urus kanalından danışır ki 91-92 yılın dövüşçüleri dövüşe girende biz korkurduk. Azerbaycan dövüşe girende biz korkurduk. Niye? Dövüşün dövüş kanunu var. O kanunda girmezsin. Biz heyledeydik. Kırılırdık kabağa. Kırılırdık kabağa. O hesaptan 91-92 yılında 25 bindi 30 bindi. Biz şahit vermişiz. Ama torpak vermemişiz. O 20% torpak. Bayağı dedim. Hakimiyette istol davası edilenlerin ucbatından gitti. Hakimiyette kreslo davası, vazife davası, o ona katıştı, bu buna katıştı. Orduya da bakım olmadı. Demek ki bir gece gördüm ki posta ben de onacan mina görmemişim. Mina ne diye ben görmemişim. Gördüm böyle teker formasında yumru yumru kreskalı şeyler getirirler. Dedim bu ne diye dediler mina. Dedim ben bunu dilim bilmirim. Ben bundan korkuyorum. Bunu benden uzak edeyim. Dediler niye Kelbalay, neden korkuyorsun? Dedim dilin bilmediğin, sirin bilmediğin şeyle oynamak olmaz. Dediler biz birlik. Dedim şimdi burada yanımda patlamaz ki. Dediler yok. Dedim yok. Neyse bu memurla dediler ki gelin gidelim. Ermeninin kıradı gelen yolu minalıyor. Dedim yok şu gidelim. Ama minanı benden uzaktaydı. Ne deseniz? Gitmeye ben hazırım. Ne deseniz hazırım. Onu benden uzak edeyim. Niye ben bilmiyorum mina ne terpaktır. Görmemişim. Şimdi bunların anlayışı var. Benim anlayışım yok. Yalan anlayışma ne faydası var. Neyse gitti dört tane miniydi. Bastırdık. Hiç onun yerini ne ter kazdık ne ter bastırdık. Vallahi billahi gece hiç öyle bir yer kazmamışsın. Yani bu korkunun içinde olup da yani bu daldalamak şey değil ki. Keşfiyata keçirmenin arkasına mina koy gayet ki. Bu da grat gelen yoldu. Neyse seher açıldı. Grat gelir. Geldi bura çatıranda hala onacan ben mina partlayışı görmemiştim. Demeli gradın üstünün o istivolları bir tarafı etti. Maşının kabinkası bir tarafı etti. Tekerler heresi bir tarafı etti. Hiç dersin orada maşından eser alamet kalmadı. Dört tane böyle teker kimi mina partladı. Büyük. Tek maşınıydı o. Grat maşınıydı, he. Bir tane oydu. He, he, o gelirdi, bizi vururdu, gelirdi. Vururdu, gelirdi. Öyle bir şey kayfın anda. Keyfine yerleşen de gelir.